Müsəlmanlarla xristianlar arasında çox xüsusi bir əlaqə var. Bu xüsusi əlaqə İsa peyğəmbərə olan müəyyən dərəcədə hörmət və heyranlıq səviyyəsinin nəticəsidir. Dünyadakı ən böyük iki dini qrupun hər ikisinin bu insanı hörmət və heyranlıqla qarşılanması xüsusi bir haldır. Və bu qeyri-adi bir şey deyil. Xristianların əksəriyyətinin biz müsəlmanların İsa əleyhissalama olan düşüncəmiz və münasibətimiz haqqında heç bir düşüncələrinin olmaması sizi çox təəccübləndirəcək. İsa peyğəmbərin bizim üçün əhəmiyyət kəsb etməsi onlar üçün təəccübləndirici bir haldır. Xüsusilə də biz onlara, bəli, həqiqətən İsa peyğəmbərin yenidən zühur edəcəyinə inanırıq, İsa peyğəmbərin qayıdacağına inanırıq dedikdə. Bu zaman onlar necə, nə danışırsınız kimi reaksiya verirlər. Çünki onların fərziyyəsi budur ki, onlar xristianlar olduqları kimi biz də Muhammədilərik və biz də İsa peyğəmbəri Muhammed sallallahu aleyhi və səlləm ilə əvəz edirik. Bizim üçün Muhammed peyğəmbər nə məna kəsb edirsə, onlar üçün də İsa aleyhissalam həmin mənanı kəsb edir. Onlar belə düşünürlər. Təbii ki, biz bunun doğru olmadığını bilirik. Həqiqətən bunu asanlıqla görmək olar ki, İsa peyğəmbərin adı Quranda Muhammed sallallahu aleyhi və səlləmdən daha çox keçir. İsa peyğəmbər Quranda 25 dəfə, Muhammed peyğəmbər isə 5 dəfə adı ilə xatırlanır. Təbii ki, bu rəqəmlər İsa peyğəmbərin Muhammed sallallahu aleyhi və səlləmdən daha önəmli olduğunu ifadə etmir. Ancaq bu o deməkdir ki, İsa peyğəmbərin şəxsiyyəti, hekayəsi, missiyası, mesajı üzərində ciddi bir vurğu var. Allah İsa aleyhissalam haqqında çox vahid bir şəkildə danışır. Bu sadəcə İsa peyğəmbərin Allahın oğlu olmadığını vurğulamaqdan ibarət deyil. Quranda İsa peyğəmbər barədə çox qissələr var. Beləliklə, xristianlarla ünsiyyət Quranda başlanğıc nöqtəsi olaraq İsa Məsihin şəxsindən başlamalıyıq ki, bax burada ortaq bir nöqtəmiz var. İndi ortaq olduğumuzu danışaq, daha sonra yollarımızın fərqliliklərini və bunların nə olduğu haqqında danışarıq. Fərqli insanlara, fərqli icmalara müraciət etmək üçün Allahın buyurduğu yol budur. Daha sonra isə İsa aleyhissalam bizə yalnız bir mübahisə qazanmaq üçün bir üsul deyil, biz onu daha geniş bir çərçivəyə sıxışdırmağa da çalışmırıq. O dinimizdə mərkəzi bir şəxsdir. Doğuşu, həyatı və yenidən zuhur etməsi Quranın mərkəzi hissələri və Muhammed peyğəmbərin sünnəsidir. Bunlar bizim üçün böyük məna kəsb edir deməliyik. İmam Tirmiz və digərlərinin rəvayət etdiyinə görə, İsa aleyhissalam yenidən zuhur edib öldükdən sonra Muhammed sallallahu aleyhi və səlləm Əbu Bəkir və Ömərin birlikdə dəfn edildiyi yerdə, yəni onların yanında Mədinədə dəfn ediləcək. Xristianlar bir şey haqqında diqqətlə düşünməlidirlər. Belə ki, İsa aleyhissalam və onun haqqında müsəlmanların inandığı hər şeyi bir kənara qoysaq belə, İsa aleyhissalamın zuhurundan sonra Muhammed sallallahu aleyhi və səlləmin yanında dəfn edilməsi onun müsəlman ümməti üçün necə önəmli bir şəxsiyyət olduğunu bildirən önəmli bir nöqtədir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm peyğəmbərlərin ögey qardaşları olduğunu söyləyir. Yəni onlar bir-birlərinə qardaşdırlar və bir mesajı paylaşırlar. Bu mesajı paylaşmaqda onlar bir-birinə yaxındır və buna görə də Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur: "Mən İsa'ya ən yaxın adamam." Buna görə də düşünmək lazımdır. Muhammed sallallahu aleyhi və səlləm, mən İsa'ya ən yaxın adamam, çünki mənimlə onun arasında nəbi yoxdur. Mənimlə onun arasında gələn heç bir peyğəmbər yoxdur, deyir. Yəni, İsa aleyhissalam son peyğəmbərdən əvvəl gələn son peyğəmbər idi. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.